Ağdam şəhərinin işğaldan azad edilməsindən 2 il ötür 44 günlük vətən müharibəsində Azərbaycan prezidentinin diplomatik məharəti, qətiyyəti, dəmir iradəsi və Azərbaycan ordusunun şanlı zəfəri Ermənistanı kapitulyasiyaya və əraziləri boşaltmağa məcbur etdi. Azərbaycan prezidenti, Rusiya prezidenti və Ermənistanın baş nazirinin imzaladığı birgə bəyanatda əsasən 2020-ci il noyabrın 20-sində Ağdam rayonunun işğal olunmuş ərazisi Ermənistan ordusu tərəfindən boşaldıldı. 27 ildən sonra Ağdam şəhərində yenidən Azərbaycanın üç rəngli şanlı bayrağı dalğalanmağa başladı. 2 ildir ki, azadlığına qovuşan Ağdamda ordumuzun hərbi qulluqçuları qürurla xidmət edir. Döyüş növbəçiliyini həyata keçirirlər. Onların vətən müharibəsi dövründə kestikləri döyüş yolu eyni zamanda düşmənlə üz-üzə dayanan zabit və əskərlərimizin şəraiti döyüş növbəçiliyi haqda qarşıdakı sücretdə. Vətən müharibəsində Ağdam hücum etmədən, döyüşsüz və itkisiz olaraq Ali Baş Komandanın qətiyyətli mövqeyi və müdrik siyasəti sayəsində işğaldan azad olunub. Ordumuz bu rayon uğrunda sadəcə müdafiə döyüşləri həyata keçirib və düşməni aldadıcı taktika ilə inandıraraq müharibə boyu bu istiqamətdə qarşı tərəfin qoşunlarının böyük bir qismini, silah texnikasını buraya toplamasına nail olub. Nəticədə digər ərazilərimizin əsarətdən qurtulmasına şərait yaranıb və Ermənistan kapitulyasiya aktına imza atmağa məcbur edilib. 2020-ci il 20 noyabr tarixində isə anlaşmaya əsasən Ağdam bir güllə belə atılmadan azad olunub. Düzdür, bu rayon uğrunda qızğın döyüşlər getməsə belə, düşmənin müəyyən qoşunlarının məhv edilməsində ordumuz böyük əmək sərf edib. Yüksək döyüş hazırlığı sayəsində düşmənin müəyyən döyüş nöqtələrinin susturularaq vətən müharibəsində uğur qazanmağımızda artilleriyaçılarımız vacib rol oynayıblar. Mən özüm top komandiriyam, artilleri divizyonunda top komandiriyam. Bildiyimiz kimi Ağdamda müdafiə döyüşü getdiyi zaman düşmən, artilleriya qüvvələri, hətta belə deyək, müharibə qanunlarına zidd olan artilleriya silahlarından istifadə etmək üçün Ağdam cəbhəsinə yığmışdım. Və bizə də verilən tapşırıq, bizim üzərimizə düşən tapşırıq o idi ki, dəqiq, tez, səlis, sərras atışla həmin hədəfləri məhv etmək. Çünki düşmən bildiyimiz kimi həmin silahlardan dinç, sivil yaşayış məntəqələrinə, xəstəxanalara, məktəblərə, qospitallara belə atəş açmaqdan çəkinmirdi. Və bunun bizim xalqımızda ruh düşkünü yaradacağını sanırdı. Ancaq bizim bu fəaliyyətimiz artilleriya top komandiri kimi mənim üzərimə düşən vəzifəni şükürlər olsun ki, yüksək nailiyyətlə yerinə yetirdim. Düşmənin hədəflərini, həmin artilleriya hədəflərini, minatan bateriyalarını məhv etdik və ordumuzun irəlilənməsinə, ordumuzun uğur qazanılmasına dəstək olduq. Uzun illər boş oturmayan düşmən Ağdamın müdafiəsi üçün bir neçə hissədən ibarət mühəndis istehkam qurğuları yaradıb. Bu maniyələr rayonun azad edilməsinə həm çox vaxt tələb edib, həm də çətinləşdirib. Eyni zamanda qarşı tərəfin qurduğu hilələr digər ərazilərlə müqayisədə daha çox itki verməyimizə səbəb olacaqdı. Ancaq bütün bunlara baxmayaraq, şanlı ordumuzun uğurlu əməliyyatları tarixi torpaqlarımızın həsrətinə son qoymaqla ədaləti bərpa edib. İçərisində durduğum səngər düşmənin ordumuza qarşı istifadə etdiyi istehkam qurğularından biridir. Buranın əhəmiyyəti olduqca vacib olub. Ona görə ki, düşmən daha geniş ərazilərə buradan nəzarət edirdi. Ancaq 44 günlük vətən müharibəsindən sonra, yəni 2 il öncə, 2020-ci il 20 noyabr tarixində şanlı ordumuz Ağdam işğaldan azad edərkən burada ordumuzun nəzarətinə keçib. Ağdamda düşmən əsasən yüksəkliklərdə yerləşmişdi, bizim mövqeylər düzənlikdə idi. Buna baxmayaraq, amma biz düşmənin cavabını verirdik, düşməni burada qüvvə cəhətdən, atəş cəhətdən üstün olmağa imkan vermirdik. Bütün o hücumlar qarşısı alınırdı. Bildiyiniz kimi düzənlikdə müdafiə döyüşü aparmaq bizim üçün çətin idi, çətin olmağına baxmayaraq bu şərəfli idi və biz burada düşməni bütün fikirlərin öz üzərimizə cəmlədik, aldadıcı manevr etdik, digər istiqamətlərdən ordumuzun irəlləməsinə şərait yaratdıq. Bu neçə illər ərzində onlar ancaq mövqeylər hazırlayıblar.
müharibəyə hazırlıqlar görürlər. Onlar bilirdilər ki, biz nə vaxtsa bu torpaqları işğaldan azad edəcəyik. Düzdür, bu istiqamətdə hücum etsəydik, itki sayı çox olsa da biz yenə o qələbəyə nail olmalıydıq. Ağdam əsarətdən qurtularkən şəhər ətrafında bir sıra yüksəkliklər də azad olunub ki, həmin məntəqələrdən biri işğal dövründə qarşı tərəfin hava məkanının təhlükəsizliyi baxımından böyük önəm daşıyıb. Hazırda durduğumuz məkan düşmənin hava hücumundan müdafiə bölmələrinin birini yerləşdiyi yüksəklikdir. Düşmən Xocalı Əsgəran Xankəndinin hava təhlükəsizliyini qorumaq üçün buradan istifadə edib, həmçinin qarşı tərəfdən Bərdə və Ağcabədi istiqamətindən gələn təhlükəyə nəzarət üçün də bura mühüm rol oynayıb. Vətən müharibəsinə qədər bu yüksəklikdə Ermənistan silahlı qüvvələrinin hava hücumundan müdafiə vasitələrinin sistemini oluşturan elementlərdən biri yerləşdirilmişdir ki, bu da Azərbaycan ordusunu dəqiq atəş zərbələri ilə vətən müharibəsi dövründə məhv edilmişdir, yararsız vəziyyətə gətirilmişdir. Ağdamın azad olunması ilə müəyyən ərazilərdə qarşı tərəflə üz-üzə, qısa məsafədə döyüş postları qurulub. İndi ordumuzun əsgər zabit heyəti gözbəbəyi kimi qoruduğu mövqelərimizdə qürurla, fəxrlə xidmət edir. İşğaldan azad olunan Ağdam rayonunda döyüş postlarından birindəyik. Ordumuzun hərbi qulluqçuları ayıq-sayıq xidmət, döyüş növbəsində ayıq-sayıq xidmət aparırlar. Onlardan fikirlərini öyrənək. Salam. Salam, mən müddətdən artıq kiçik çavuş Həsənov. 3 ildir xidmət edirəm. 44 günlük müharibədə iştirak etmişəm və bugün hal-hazırda işğaldan azad etdiyimiz torpaqlarda xidmət edirik. 24 saat ərzində düşmənin hər hansı bir təxribatının qarşısına alınmasına adekvat cavab verməyə hazırıq. Döyüş növbəçiliyi ayıq sayıq təşkil olunur. Hər bir Azərbaycan vətəndaşı yəni tam əmin ola bilər ki, vətən əmin əllərdədir. Leytenant olduğum vaxtlardan yəni düşmənlə üzə, demək olar bir 10 ilə yaxındır ki, mən birbaşa düşmənlə təmas vəziyyətində olan bir yerdə xidmət edirəm və buna görə də fəxr edirəm, qürurluyam. Biz də çalışırıq ki, yeni gələn gənc zabitlərimizə öz belə deyək, praktikamızı öyrədək, öz təcrübəmizdən onlara başa salaq. Döyüş mövqelərində ölkənin müxtəlif şəhər və rayonlarından olan əsgərlər xidmət edir. Qarşı tərəflə yaxın məsafədə olsalar da, onların sosial məişət şəraiti, bütün təminatları dövlət tərəfindən ən yüksək səviyyədə qarşılanır. İşğaldan azad olunan ərazilərdə, həm də döyüş postunda hərbi borcunu yerinə yetirən gənclər bunu özlərinə şərəf hesab edirlər. Buradan ilk öncə bütün şəhid qardaşlarımıza rəhmət diləyirəm. Onların qan axıtdığı torpaqlarda vətənin keşiyində durmaq bizim üçün böyük bir şərəfdir. Düzdür, biz vətən müharibəsində iştirak eləməmişik, ancaq bundan 2 il keçib bu zaman onların qələbə qazandığı torpaqlarda qürur hissi ilə düşmənlə üz-üzə çox qürurlu bir şəkildə dayanmışıq. Buradan ailəmə, qohumlarıma, yaxın dostlarıma, bütün tanışlarıma salam göndərirəm. Qürurlu bir hissi, mən fərq edirəm ki, düşmənlə aramda az olmaqla baxmayaraq məsafədə, yəni yenə fəxr edirəm ki, xidmət edirəm. Başda aləm olmaqla dostlarıma, yaxınlarıma qucaq dolusu salamlar göndərirəm. Tovuz rayonuna doğulmuşam. Döyüş mövqeyində xidmət edirəm. Buradan ailəmə, dostlarıma, yaxınlarıma qucaq dolusu salamlar yollayıram. Mən özümlə fəxr edirəm ki, Qarabağ torpaqlarında xidmət edirəm. Ağdamın işğaldan azad olması ilə təkcə bu rayonun ərazilərinin əsarətinə son qoymadıq. Həmçinin biz bu yer uğrunda 1-ci Qarabağ müharibəsində ümumi olaraq verdiyimiz 7000-ə yaxın mülki və hərbçi şəhidlərimizin qisasını aldıq. Bugün 2 ildir ki, azərbaycanlıların yenidən ayaq basdığı, nəfəs aldığı Ağdamda xidmət edən bütün hərbi qulluqçuların hamısı azad etdikləri ərazilərdə bir ağızdan bu ifadəni səsləndirirlər. Orxan Cəfərzadə, Ramil İmranoğlu, Ağdam.